Bu gün hamımızın bildiyi və eşitdiyi Aman Ayrılıq mahnısının yazılma hekayəsi haqqında danışacağıq. Sözləri Cənubi Azərbaycanın Ərdəbili şəhərindən olan Fərhad İbrahimliyə aiddir. Bəstəsi isə eyni şəhərdən olan Əli Səlimliyə aiddir. Cənubi və şimali Azərbaycanın ayrılığına iftiharla olan bir əsərdir. Ayrılıq mahnısının ilk ifaçısı Əli Səlimlinin xanımı Fatimə Qənnadə oldu. Mahnıda siyasi motivlərin olduğundan O dövrlərdə mahnının efirdə səslənməsinə icazə verilmirdi. Dostlarının təklifi və xahişi ilə Əli Səliyev həmin mahnunun musiqisinə Fərhad İbrahimliyə yeni mətn yazdırır. Yeni mətndə xalqın parçalanmasından deyil, sevgililərin ayrılığından söz açılır. Lakin musiqi əvvəlki ahəngində qaldığından özünün naləli, yanıqlı və kövrəkliyini saxlayır. Beləliklə Yeni Mətnli Ayrılıq Mansı 1958-ci ildə ilk dəfə Tehran Radiosunda səsləndirilir. İllər sonra Yaqub Suruqçu Ayrılıq Mansına Cənubi və Şimali Azərbaycanın bölünməsinə aid klip çəkir. Və beləliklə Ayrılıq Mansına ikinci ömür bəxş edən və ona siyasi məna verən Yaqub Suruqçu oldu.